This is a time of year especially full of anniversaries, of events connected with a 30-year-old conflict. It is important to remember these events, but also to study them and to think about them, what they mean, and to look towards the future for how these events, what happened, is important. But we have to also learn from that time, and we have to try to craft a better future. And that's one of the things which is really important, to try to bring the parties together to achieve a peaceful settlement to this conflict. Qeyd etmək istəyirəm ki, bugün bu tədbirdə bizim aramızda həlli uzanmış Dağlıq Qarabağ münaqişəsindən əziyyət çəkən şəxslər də iştirak edirlər və bu il bir sıra hadisələrin, tədbirlərin il dönümüdür. Bunların arasında Dağlıq Qarabağ münaqişəsinin başlanmasının 30-cu il dönümüdür. Yəni bu münaqişə 30 il bundan əvvəl başlamışdır və bütün bu hadisələri, keçmişi əlbəttə xatırlamaq vacibdir. Keçmişin dərslərindən ibrət dərsi almaq vacibdir. Eyni zamanda daha yaxşı gələcəyə baxaraq, daha yaxşı gələcək qurmaq da hesab edərdim ki, bundan da vacibdir. Və biz dövlət olaraq Azərbaycanın məcburi köçkün əhalisinə yardımımızı davam etdirəcəyik. Bununla bərabər olaraq, qeyd etdiyim kimi, münaqişənin dinç yolla həll edilməsi üçün səylərimizi də davam etdirib artıracaq.